maşını görən, hər kəs deyir ki, alkoqolik maşını gəldi, çəkilin qırağa. Buna səbəb nədir? Bax, buna səbəbi isə bir gəncin bu avtomobili tuning eləməsidir. Gəlin, görün nələr var nələr. Kia Coupe. Xeyr, qayı saxlamayıbdır. Belə qanunu bildikdən sonra, yəni qanunu biləndən sonra qayı nə deyə bilər ki? İnşallah gələcəkdə buna raket bu hani body kit istəyirəm, yığdıram. Ay, hə, yavaş-yavaş, hər şey yavaş-yavaş. Şəxsən bir gənc üçün, yəni ki, bu avtomobili belə yığdırıb, belə bir dərəcəyə, səviyyəyə çatdırmaq şəxsən bir uğur deməkdir. Bəli, bəli. Uğurdur. Bax, izləyicilərimiz üçün də maraqlıdır ki, bax, belə bir avtomobili bu vəziyyətdə gətirmək üçün nə qədər xərciniz çıxdı? 5500 manatdan çox. Uşaqlıqdan mənim arzum olubdur ki, maşını tuning eləmək. Uşaqlıqdan yəni bir həvəsdir, məndə maraqdır. Belə deyim, təari. Dostlarımın da köməyi ilə yəni yığmışıq. Yəni, heç bir servis, heç bir tuning servis eləməyib. Mən, bir də mənim dostum, füsü. Bu maşının ili 2010-cu ildir, Kia Coupe, Seraton'un kupesidir, iki motordur, salon polnu fulldur. Aha, mühərrik dəyişilib, neçə necə? Xeyr, mühərrik dəyişilməyib, əlavə mühərriki gücləndirmək üçün. Xeyr, turbo qoyulmayıbdır, inşallah onu da gələcəkdə qoyduracam mən. Prosto hava filtrləri dəyişib, pər qoyulub, belə. Hələ ki, motoru tam istədiyim kimi eləməmişəm, o gələcəkdə. İnşallah. В этом диме мы горим, одинокая такая и красивая судьба. Я тебя искал так долго, почему ты не моя? Одинокая такая и красивая судьба. Этот вечер не забуду никогда.